Kəlbəcər rayonu, Mozkənd. Gözəl yaylaqlar. Sakinlər gətirib öz təsərrüfatlarını. Bu yaylaqlardadırlar. Bu Torman kəndinin yoludur. Yaxınlarda kənd cəmaatı yığışıb yolu düzəltmişdi, amma yağışdan sonra sel bax yolu bu günə qoyur. Çay yolun içində gedir. Yəni Tormana maşınla getmək bu dəqiqə üçün qeyri-mümkündür. Torman kəndi səfalı kəndlərdən biridir deyə gedirik biraz gəzməyə. Bugün gün ortaya qədər biraz boş vaxtımız var. Bax, kəndin yolu bu vəziyyətdədir. Bura başdan evə dökədir. Ay. Orman kəndindəyik. Doğrudan da səfalı, gözəl kənddir. İlk dəfə bu kənddə olan deyirliyi kimi də var. Hər tərəf yaşıllıq, bir tərəf meşə, güney, qayalıq. Fantastik mənzərəsi var. Kəndin üst tərəfindəyik. Bax, quzeyi, güneyi elə gözəldir. Çəməndəki danışmaq olmur.
Ağca kənddə ilk dəfə qoyun sürüsü. Bərəkətli olsun. Bax, Səlim babanın bulağının yanından keçib gedir. Qaylaqlara, yurtlara. Kətdə ilk dəfə qoyun sürüsü gəlib ilk dəfə Ağca kəndə, Kəlbəcər rayonu Ağca kəndindən keçir qaylaqlara, yurtlara. Bura bizim Ağca kənddəki evimizin yanıdır. Bura mənim Səlim babamın bulağıdır. Bulağın yanından keçib gedirlər. Yuxarıda gözəl yaylaqlar var, qoyun bizik. Xeyir olsun. Amin.